Çöllə gəlibsən? Orda. Yoldan məndən yer yoxdur. Nə? Millət. Ha, keçin içəri baxın. Yeni mallarımız gəldi bax. Bu gün ayın 3-üdür, noyabrın 3-ü. Saat neçədir saat? Bir dəqiqə. Saat 13:22. Yeni mallarımız gəldi. Açın, açın paçkaları, aparın içəri. 3 dənə paketin 4 dənə 3 dənəni o çatsan bax orada 3 dənəni. Qalan bunları apararsan içəri qırağa qoy. Götürəcəklər. Hə, onları aç bax. Nə? Çəkiliş bir anda gedir. Səni çəkmirəm ki, ged bax da. Çıxanların paketinə bir-bir bax hamının. Bazar günüdür, millət var içəridə. Keç bax içəridə, keç bax. Sən də keç bax. Az təzələri aç hamı görsün. Təzələri aç görsün hamı. Şov var, burada şov. Gör nələr var burada bu. Aa, bundan bir paçka gəldi şölə. Aç onu baxsınlar, gör nə gözəl maldır. Bozu da, ağı da var. Serisi də var ağ rəngi, hər rəngləri var. Götür, bax götür. Super koftadır. Cəmaat 10-15 manata satır. Nəyisə satmıram sənə, get baha. Satmıram. Ay Allah, o nədir elə? Bu nə gözəldir. Nə gözəldir, ay Allah. Gəl qardaş. Götür, götür, götür onu da aç, onu da aç. Aç onu da baxsın. O biri paketləri apar içəri. Ver şölə, hansı açılmayacaq apar qoysun içəri. Xeyir ol. Sağ ol. Bəli, bəli. Hamısı 3 manatdır, fərq eləmir. Hansı açılmayacaq şölə, o paketləri apar içəri. Ala bunu da. Al o paketi də. Bu serini şey apar paçkasını içəri. Bunları götür apar paçkasını içəri. Hə, nəysə. Çıxanda paketlərizi göstər namıza. Hamımızın cibləri böyük olanın ciblərinə də baxın. Hə. Oğurlayırlar. Keçən dəfə qoca arvad. Nə tərsin? Özə qocalar oğurlayır. Ha. Allahın dostu qocalar. Sizin kimi qoca bibiləri var gəlir oğurlayır. Hə, Allah haqqı dünənləri videosunu göstərəcəm indi sənə telefonda gör nə tər oğurlayır. 3 dənəsini. Tapacam o bibini, tapacam onu da. Gələ, nə tər gələcək. Hala gələcək. Axır fırlanıb gələcək. O şeydir, əkəm. Onları götür, açıqları götür. Tapdama bibi. Almırsan yalandan baxmır. Keçin içəridə hamısı 3 manatdır. Qulağımızı neyini, yəni tapıram. Nə? Bir-bir, səliqə ilə bax, səliqə ilə dartma ilə. Keç içəri. Səliqə ilə baxın. Göstər, jaketləri göstər baxsınlar. Jaketləri göstər. Taparsan. Sən alan deyirsən ona görə tapırsan. Alan 3 manata nə verirlər? Götür onları apar. Onları götür. Onları qoyma oradan açıb zay eləməsinlər. Onları götür. Onları götür bu tərəfə. Ayaqlama. Götür apar onu içəri. Keç, keç, keç. Nə alırsan 3 manatdır. Nə oğurrasan, nə alsa o zaman 3 manatdır. Hə. Oğurrasan da 3 manatdır, hə. Yoxa çıxartdılar, malı yoxa çıxartdılar. Sədərət Ticarət Mərkəzindədir. Bax, 5-ci sıradır. İçəri girəndə 30-40 metr gələndə tapa bilərsiniz. Bütün mallar, bax, 3 manat olan mağazadır. Seç götür, seç götür, keç içəridə də seç, bax götür. Var, içəridə var xanımlar, hamı keçsin içəridə var. Çıxanlar bir-bir paketinə baxacam hamının çıxanda. Hamımızın paketinə baxacam. Fərqi yoxdur, hamının paketinə baxacam. Telefona gündə 8-10 bin mənədir. Ged bax da, ged içəridə bax. 5-ci sıra, 5-ci sıra. Bəli, bəli, 5-ci sıradır. Keçin içəri, bax. 5-ci sıra, 2-ci korpus, mağaza 20. 2-ci korpus, mağaza 20. Sədərət də, Sədərət Ticarət Mərkəzidir. 52-24, Allah sənə kömək olsun. 5-2-20-dir. 52-24, 5-2-20. 52-20. Yerə göyə sürtmə, yerə göyə sürtmə də zay eləmə o malı orada.
Her şey var, her şey. 3 manatdır, 3 manat. Əziz müştərilər tələsin. Bax, yeni mallar yenə gəldi. Saat 2-dir, mallar gəlib yenə. Keç içəri, keç içəri, qıza deyə paketə qoysun. Keç içəri, qıza deyə paketə qoysun. Hamısı 3 manatdır, fərq eləmir, hamısı 3 manatdır. Bibi, dedim axı, 5-ci sıra, 2-ci korpus, mağaza 20. 92 dəfə dedim. Hə. Çanların paketinə baxacam. Dedim axı, yerə atma bunu. Hamızın paketinə baxacam, hamızın ha. Çıxanda, çıxanda, kənarlaşanda. Verəcəm, verəcəm. Keç içəri verəcəklər. Ayaqlama, dedim axı, ayaqlama. Hayatı onanəmə. Dəlixanaya da ilişmişik, qalmışıq. Bu arvatların əlindən daha bezmişəm bu arvatların əlindən. Oğurub eləyirlər də özdə. Bir qəpi xeyrimiz yox, deyil oğurlayırlar. Hamızın paketinə baxacam, hamızın. Sağ olun, xeyirli. Sponsorlar sağ olun, sağ olun. Yığ, yığ, 50 dənə yığmamış gəlmə bura. 50 dənə yığmamış gəlmə. 50 dənə yığ, bir dənə hədiyyə verəcəm. 30 dənə, hə. Gəlsin bura. 30 dənə alan gəlsin bura. Çıxanda ödəniş eləsin. Kassa çıxanda. Çıxanda hamı ödəniş eləsin. Kalqotkalar orada var. Keçin kalqotkaları istəyən paçka ilə var burada, bax. Paçkası var burada. Paçka ilə götür, indirim eləyim kalqotkada sənə. Ala, bax. 25 manat ver paçkasına götür. Ala. 25 manat. 10 dənə olur içində. Hə? 25 manat ver götür. Neyinirsən? Kalqotkadır da, hansıdır? Nə fərqi var? Kalqotka olsun da. Paçka ilə elə götür. Daha üstündə baş şəkli var, bax. Dedi, bu da manken qız geyinib, bax, ayaqlı kalqotkadır. Hamısı 3 manatdır. Mankenlərə, mankenlərə qəşəklərin vurun. Qızlar, mankenlərə gözəllərin seçin vurun. Yenə paylaşımlar eləyəcəm. Sağ olun, əziz dostum.